Fərid balanın bugün doğum günüdür. Fərid balanı ürəkdən təbrik edirik. Bütün komandamız adından 9 yaş olur. Allah can sağlığı versin. Bu xırda yaşların sonudur axır. Artıq keçirsən 2-li yaşlara. Arzu edirəm Fəridə ki 3-lü, 3 rəqəmli yaşa keçsin inşallah və can sağlığı ilə. Atası Natiq bəyin, anası Lamiyə xanımın və nənəsi Nayda xanımın adından biz onu təbrik edirik.